Realın studiyasında Vüsalə Xaməmməd qızıdır. Hər vaxtınız xeyir olsun. Bugünkü həyatımızı sosial şəbəkələrsiz təsəvvür edə bilmərik. Sosial şəbəkələr az qala günümüzün böyük hissəsini alır. Orada müxtəlif məlumatlarımızı paylaşırıq, insanlarla demək olar ki, əlaqələrimizi qururuq. Amma bəzən sosial şəbəkələrdə bilmədən özümüz üçün hansı təhlükə də yarada bilirik? Yəni, sosial şəbəkələr bizim məlumatlarımızın yayılması, eləcə də alacağımız informasiyanın bizə mənfi təsiri ilə bağlı təhlükəyə çevirir. Bugün studiyamızda bu mövzunu müzakirə edəcəyik. Qonağımız informasiya kommunikasiya texnologiyaları üzrə ekspert Cahid İsmailoğludur. Cahid müəllim, xoş gəlmisiniz. Xoş gördük. Cahid müəllim, ilk olaraq sualım o olacaq. Sosial şəbəkələr ümumiyyətlə cəmiyyət üçün hansı təhlükə yarada bilir? Biz bir vaxtlar sosial şəbəkələrə bir virtual məkan kimi baxırdıq, amma get-gedə artıq sosial şəbəkələr real həyatla, real vaxtla artıq səsləşir. Çünki bir çox proseslər sosial şəbəkələrdə cərəyan edir. Bura bütün prosesləri şamil eləmək olar. Eyni zamanda son vaxtlar müəyyən siyasi proseslər var ki, sosial şəbəkədə aktivləşir. Real həyata baxanda görürsünüz ki, artıq seçki ərəfəsindəyik və artıq real həyatdakı məsələlər artıq virtual həyatda, yəni sosial şəbəkələrdə, şəbəkələrə bir-biri ilə səsləşib, ayaqlaşır və bir-birinə sıx bağlıdır. Ona görə həyatımızın bir parçasına çevrilir sosial şəbəkələr. Bütün proseslər oradan həyata keçir. Eyni zamanda cəmiyyət artıq informasiyanı tam şəkildə sosial şəbəkələrdən almağa başlayıb. Tutalım, bir yerdə bir hadisə baş verəndə orada hər hansı bir vətəndaşla bir dialoq vasitəsilə vətəndaşla söhbət eləyəndə məlum olur ki, o hadisənin ilk mənbəyi sosial şəbəkələrdədir. Bu vətəndaş ilk dəfə televiziyadan, qəzetdən və yaxud da başqa mənbələrdən yox, sosial şəbəkələrdən bu informasiyanı əldə edib. Ona görə bu məsələnin ciddiliyi get-gedə daha da aktuallaşır və burada eyni zamanda bu məsələ sosial şəbəkənin digər təhlükəli tərəflərini də ortaya çıxardı. Çünki biz bilirik ki, artıq informasiya mənbəyi olduğu üçün sosial şəbəkələr bir çox pis niyyətli insanlar cəmiyyətə istədikləri, özlərinə sərf edilən informasiyaları yeritmək üçün sosial şəbəkələrdən istifadə edirlər. Yəni, doğrudur, cəmiyyəti yönləndirə bilirlər sosial şəbəkə vasitəsilə. Bəli, cəmiyyəti süni şəkildə yönləndirməyə çalışırlar. Doğrudur, bizim cəmiyyət ayıq cəmiyyətdir. Bir çox məsələlərə dərhal inanmırlar, amma bu məsələlərə, bu cəhdlər tez-tez baş verir. Bəli. Sanki kimsə qırağdan məqsədli şəkildə sosial şəbəkələr vasitəsilə cəmiyyətdə hansısa bir informasiyaları dərhal ötürməyə cəhd edir. Yəni, sosial şəbəkələrin bu potensialından istifadə etməyə çalışırlar. Eyni zamanda biz bu məsələni diqqətə saxlayıb cəmiyyəti daim məlumatlandırmalıyıq, marifləndirməliyik ki, sosial şəbəkələrdə yayılmağa cəhd olunan məlumatlar cəmiyyətdə bir mənalı şəkildə qarşılanmasın. İnsanlar, cəmiyyətimiz sosial şəbəkədən gələn məlumatları özü özlərində hansısa bir tərəzinin gözünə qoysunlar, hansısa bir süzgəsindən keçirsinlər, sonra bunu həzm eləsinlər. Birbaşa bu informasiyaları əldə edib və bu informasiyalarla hərəkət eləmək sadəcə olaraq xaosa gətirib çıxarda bilər. İlk baxışda insanlarda aqressiya yaradır ilk bəli, olaraq. Bəli, bütün insanların cəmiyyətin psixologiyasından tutmuş gündəlik həyatına kimi təsir edən informasiyalardır. Çünki informasiya get-gedə artıq müəyyən mənada cəmiyyətdir və bir çox prosesləri idarə eləməyə qüdrətinə malikdir. Nəzərə alsaq ki, sosial şəbəkələrdə bu cür informasiyalar bir anın içərisində, saniyənin içərisində çox sürətlə yayılır. Ona görə bunun qarşısı almaz bir xaosa gətirib çıxartmağa heç də qaçılmazdır. Hazırlıqlı olmaq lazımdır, ayıq-sayıq olmaq lazımdır. Cəmiyyəti daim maarifləndirmək lazımdır ki, məsələlər xaosa gətirib çıxartmasın. Cahid bəy, bu məlumatları alanda bəs hansı məlumatlarımızı ötürürük? Biz burada ümumilikdə sosial şəbəkələrin təhlükəsindən danışdıq, amma eyni zamanda sosial şəbəkələrin bir də fərdi cəmiyyət üçün, fərdi şəxslər üçün vacib cəhətləri var ki, bilirsiniz ki, hər bir şəxsin özünün şəxsi profili var və o şəxsi profilində şəxsi məlumatları var. Bu tək sosial şəbəkələrə aid deyil, ümumiyyətlə internet məkanında olan hər bir şəxsin elektron poçt ünvanından tutmuş, bank hesabına, şəxsi kabinetinə, sosial şəbəkə hesabına və s. və s. şəxsi məlumatları var ki, bunların özünün də təhlükəsi başqa bir məsələdir. Çünki hər bir şəxs
həmən o informasiya kommunikasiya texnologiyalarının imkanlarından istifadə edərək öz şəxsi məlumatların təhlükəsizliyini maksimum şəkildə qorumağı bacarmalıdırlar. Çünki bu ikinci bir şəxsin əlinə keçə bilər. Eyni zamanda tutalım tanınmış bir şəxs, cəmiyyət üçün vacib olan bir şəxsin sosial şəbəkəsi əgər bu təhlükələrə sığortalanmayıbsa, hər hansı bir şəxsin əlinə keçə bilər, pis niyyətli bir şəxsin əlinə keçə bilər. O şəxsin adından məlumat yayıb hansısa bir xaosa gətirib çıxarda bilər. Eyni zamanda şəxsə psixoloji zərər vura bilər, maddi zərər vura bilər, nüfuzuna zərər vura bilər. Bu cəhətdən bu texniki imkanlardan istifadə edərək biz sosial şəbəkə və digər şəxsi kabinet hesablarımızın təhlükəsizliyini qorumalıyıq. Bu şəxsi, bu təhlükəsizlik imkanları da, texniki imkanları da günü-gündən təkmilləşir. Sadəcə olaraq şəxslər sosial şəbəkələrdə birinci qeydiyyatdan keçəndə oradakı müəyyən məlumatlandırıcı mətnlər olur. Biz çox vaxt bunu oxumuruq, fikir vermirik, üzərindən keçirik. Amma o məlumatları oxuyanda sizin o, deməli, təhlükəsizliyini möhkəmləndirmək üçün müəyyən texniki imkanlar, şərtlər sizə bildirilir ki, siz daha da möhkəmləndirəsiniz o texniki imkanları. Günü-gündən bunlar hamısı möhkəmlənir. Eyni zamanda siz bunlara əməl elədiyiniz təqdirdə sizin şəxsi hesablarınızın oğurlanmağı demək olar ki, indiki vəziyyətdə mümkünsüz bir hala gəlib. Necə oğurlanır bax şəxsi məlumatları? Hər kəs yəni o məlumatları oğurlaya bilərmi? Bu, hər kəs məlumatları oğurlaya bilmir. Burada müəyyən hakerlik fəaliyyətlə məşğul olan şəxslər də var ki, bunlar da bu məlumatların oğurlanması ilə məşğuldur. Eyni zamanda istifadəçini aldadaraq, müəyyən aldadıcı suallar verərək o deməli istifadəçinin şəxsi məlumatın hər hansı bir texniki imkanla yox, elə aldadıcı üsulla deməli oğurlamaq istəyən şəxs oğurlayıb istədiyi kimi istifadə edə bilər. Məsələn, ən çox insanların istifadə elədiyi sosial şəbəkələrdən biri bəlkə də birincisi Facebookdur. Facebookda bir də görürsən linklər çıxır qarşımıza. Bəli, məsələn, tutaq ki, ən son geniş yayılmışdan biri Fashion jurnalında sən profil şəklini yerləşdirir və 3D formatında makiyajla. Bu da bir çox istər kişi olsun, istər qadın olsun maraqlı gəlir və bundan istifadə edirlər. Bu zaman bizim məlumatlarımız ötürülürmü? Əlbəttə, sizə məlumatların oğurlanması sizin hər hansı bir proqram təminatını öz kompüterinizə yükləməyinizdən sonra baş verir. Aha. Bu yüklənmə prosesi də hər hansı bir hərəkətdən sonra baş verməlidir. Yəni, siz hər hansı bir keçidə, yəni linkə daxil olmalısınız. O qarşıda oturan sizin profilinizi oğurlamaq istəyən şəxs çalışır ki, müəyyən aldadıcı suallarla, şirikləndirici suallarla sizin onun o deməli oğurluq proqram təminatını yüklədiyi linkə, keçidə sizi yönləndirsin. Siz onun üzərinə vurduqdan sonra artıq həmin o oğurluq proqram təminatı sizin kompüterinizin yaddaşına yüklənir. Bu məqamda nə etmək lazımdır? Vətəndaş o keçidin mətninə fikir versin. Keçidin mətni bir çox hallarda aldadıcı, naməlum deməli mətnlərdən ibarət olur. Verilən məlumatla, sizə vəd edilən aldadıcı məlumatla o keçidin mətni, hansı ki o linkin özü uyğunluq təşkil eləmir. Bu linklərin üzərində dərhal vurmaq lazım deyil, müşahidə eləmək lazımdır. Bu sizin yaxınınız tərəfindən də, tanıdığınız şəxs tərəfindən də göndərilə bilər. Buna da diqqət yetirmək lazım. Çünki o şəxsin profili kimisə əlinə keçə bilər, onun profili vasitəsilə sizə ötürülə bilər bu linklər. Eyni zamanda müəyyən viruslar yayılır ki, bu viruslar istifadəçilərin iradəsi olmadan bu linkləri yüzlərlə, minlərlə şəxslərə birdən göndərirlər. Bir də spam məlumatlar gəlir. Bəli, elə əslində virusların çoxu bu spam məlumatlar vasitəsilə, spam informasiyalar vasitəsilə yaranır. Virusu yüklüyürlər hər hansı bir serverə, linkin yaradırlar, bu linki spam eləyirlər. Bu elə bilin ki, bir böyük bir göldə balıq ovlamaq kimi bir şeydir. Orada yüzlərlə balıq var, onlara göndərirlər hamısını. Artıq onlardan biri, ikisi bunların necə deyirlər, toruna düşə bilir. Aydın. Sosial şəbəkələr xüsusi xidmət orqanlarına xidmət edirmi? Yəni, yararlanırmı xüsusi xidmət orqanları sosial şəbəkədə? Biz hər zaman sosial şəbəkənin xeyirli cəhətlərindən, üstünlüklərindən danışırıq. Elə bu dediyiniz məsələ də sosial şəbəkənin üstün cəhətləridir ki, bu mənada müəyyən şəxslərin izlənilməsi, müəyyən şəxslərin daha çox hansı yerlərə gedilməsi, bir sözlə, hər bir şəxs haqqında məlumatların toplanılması üçün sosial şəbəkələr əvəzsiz bir məkandır. Bir şəxs haqqında çox qısa müddətdə xeyli sayda
əhəmiyyətli məlumatlar toplamaq mümkündür bu mənada. Eyni zamanda o şəxsi izləmək də mümkündür. Və yaxud da xüsusi xidmət orqanları deməyək, elə vətəndaşın özü əgər hər hansı bir məkana gedirsə və yaxud da yerini dəyişirsə, orada təbii ki, açıq qoyduğu təqdirdə hansı məkanda olur, hansı yerlərə gedir, bunu orada müəyyən xəritədə tam şəkildə izləmək mümkündür. Tutalım siz, əgər Bakı şəhərindəsinizsə, getmişsiniz Gəncə şəhərinə, siz əgər mən o texnik imkanı açıq qoymuşsunuzsa, sizin Bakı şəhərindən Gəncə şəhərinə yerinizi dəyişməyi asanlıqla müşahidə eləmək mümkündür. Elə sizlə yazışan şəxs bunu oradan sosial şəbəkə vasitəsilə izləyə bilər. Siz ona yalan danışa bilməzsiniz, mən hələ də Bakı şəhərindəyim. Çünki orada görəcək ki, siz Bakıda yox, Gəncə şəhərindəsiniz. Eyni zamanda müəyyən mənada şəxsi, insanlar haqqında şəxsi məlumatların toplanması üçün, yenə də deyirəm, əvəzsiz bir məkandır. Eyni zamanda xüsusi xidmət orqanları bir mənada cəmiyyət üçün mövcud təhlükələri sosial şəbəkədən hiss edə bilərlər. Mən bir çox hallarda müşahidə eləmişəm ki, gündəm üçün, eyni zamanda bu informasiya müharibəsində mövcud olan təhlükələr sosial şəbəkələr bir növ bu təhlükələrin bir xəbərçisinə çevrilir. Oradan o qığılcımı hiss eləmək mümkündür o sosial şəbəkələrdən. Ona görə diqqətli olmaq lazımdır, bu məsələləri daim izləmək lazımdır. Hər hansı bir xaosun qarşısını almaq üçün sosial şəbəkələr mütləq və mütləq nəzarətdə saxlanılmalıdır. Bir çox şəxslər qeyd edir ki, sosial şəbəkələr niyə nəzarət olunmalıdır? Nəyə görə sosial? Bunu sanki bir, yenə deyirəm, bu demokratiyanın boğulmağı kimi qiymətləndirirlər. Amma sosial şəbəkə bugün cəmiyyətimizin bir parçasıdır, həyatımızın bir parçasıdır. Bu bir cəmiyyətdir. Necə ki, cəmiyyət polis tərəfindən və yaxud da digər güc strukturları tərəfindən qorunursa, sosial şəbəkələrin özü də ciddi şəkildə nəzarətdə saxlanılmalıdır. Cahid bəy, bugün sosial şəbəkələr müxtəlifdir və bir neçəsi əslində geniş yayılıb. Hansı şəbəkələrdən istifadə insanlar üçün daha təhlükəli hesab edilə bilər? Şəxsi məlumatların ötürülməsi baxımından soruşur. Doğru deyil. Sosial şəbəkələrə diqqət günü-gündən artır. Eyni zamanda biz sosial şəbəkələrin reytingində müəyyənləşdirmələr. Eyni zamanda sosial şəbəkələrin özünün istifadə məqsədləri də var. Bundan biznes məqsədilə istifadə edən var, tanıtım məqsədilə istifadə edən var, siyasi məqsədlər üçün istifadə edən var. Hal-hazırda Azərbaycanda ən məşhur sosial şəbəkə Facebook hesab olunur, amma Instagram get-gedə bunun üstəliyir artıq Facebook sosial şəbəkəsini. İstənilən sosial şəbəkənin təhlükəsi mövcuddur, amma mən son zamanlarda ki hadisələri nəzərə alaraq indiki dövrdə ən təhlükəli sosial şəbəkəni YouTube sosial şəbəkəsini hesab eləyirəm. Niyə? Çünki burada yüklənən videoların montaj olunan və yaxud da müəyyən dublaj olunan səs yazılarıdır və s. və s. bunlara heç cür nəzarət yoxdur. Və burada kim necə istəyirsə, hər hansı bir məlumatı, hər hansı bir video yazını, montaj olunmuş və yaxud da dublaj olunmuş informasiyaları, artıq bu informasiyaların məzmununa heç kim nəzarət eləmir. Burada təhqir halları da var, burada şantaj halları da var, şər böhtan da var və s. Bu informasiyalar sosial şəbəkələrdə geniş yayılır və ən maraqlı cəhəti bundan ibarətdir ki, hətta deyərdim ən təhlükəli cəhəti bundan ibarətdir ki, bu video yazıların izləmə sayı 100 minləri keçir. Yəni, bunu artıq bir izləyirlər, buna bir maraq var sanki. Eyni zamanda o deməli video yazıları yayan şəxslərmi və yaxud da hesablarmı, bunlar artıq get-gedə özlərini daha da inkişaf elətdirirlər. Əvvəl tutaq ki, primitiv yollarla montaj olunmuş video yazılar yerləşdirirlərsə, get-gedə artıq bir studiya işi meydana gəlir. Bir studiyada montaj olunmuş video yazılar artıq burada yüklənir bu sosial şəbəkələrdə. Burada heç cür nəzarət mexanizmi yoxdur. Bunlar başlı-başına yayılır. Bizim, belə deyək, bir çarəmiz qalır ki, YouTube sosial şəbəkəsini ölkədə qadağan eləyək. Bu da, yəni, mümkün olan bir şeydir. Texniki cəhətdən mümkündür, amma indiki vəziyyətdə bu mümkün hesab olunmur. Çünki bu xaricdə müəyyən məsələlərdə xarici qüvvələr Azərbaycanda demokratiyanın boğulmasıdır və s. və s. məsələlərə gətirib çıxardacaqlar bunu. Eyni zamanda bizim ölkədə bilirsiniz, azad internet mühiti var, bununla da bu ayaqlaşmır və digər televiziyalar, informasiya agentlikləri öz fəaliyyətlərini YouTube sosial şəbəkəsi üzərindən də qururlar, onlara da birbaşa bu təsir edə bilər. Bunun bir üsulu var ki, ictimai qınaq. Bu cür video rolikləri, hətta bu video roliklərdə
müəyyən çağırışlar edən insanlar da var ki, çox təhlükəli çağırışlar edirlər. Hətta o gün bir video rolik mən müşahidə elədim ki, Azərbaycan ordusuna, Azərbaycan əskərinə qarşı şərb böhtan xarakterli, hətta bizim öz həmyerlimiz xaricdən, Kanadadan yaşayan bir həmyerlimiz, səhv eləmirəmsə, Azərbaycan ordusuna, Azərbaycan əskərinə qarşı təhlükəli çağırışlar səsləndirir. Azərbaycan gənclərinə çağırış eləyir ki, bu orduda xidmət etməyin. Görün nə təhlükəli bir vəziyyətə gəlib çıxıb. Həmin o YouTube sosial şəbəkəsində mövcud olan çağırışlar, videolar. Bunun bir mübarizənin bir üsulu var. O da ictimai qınaq. İstifadəçilər, sosial şəbəkə istifadəçiləri, əsasən gənclər bu cür videoları tapıb, bunu şikayət eləyib YouTube tərəfindən bloklanmasını, silinməsini təmin eləməlidirlər. Biz bundan buna nail ola bilərik. İctimai səfərbərlik elan olunmalıdır. Bu cür videolara qarşı bir mübarizə başlanmalıdır. Gənclər bu cür videoları şikayət eləməlidirlər. Buna kütləvi şikayət lazımdır. Çünki dediyim kimi, videoların... Yəni bir nəfər, iki nəfərin şikayətinə mümkün olmayacaq. Xeyr, bu bir nəfər, iki nəfər, 100 nəfərin şikayətinə mümkün olmayacaq. Bu bir kütləvi səfərbərlik elan olmalıdır. Çünki dediyim kimi, o videoların izlənmə sayı çoxdur. YouTube-da texniki imkanları diqqətdə çox olan video yazılara, eyni zamanda izləyicisi çox olan səhifələrə, səhifələrin şikayət limitini də yuxarıya çəkirlər. Yəni, siz bunu kütləvi şəkildə şikayət elədikdən sonra o deməli səhifənin və yaxud da videonun silinməyinə nail ola bilərik. Yəni, insanlar özləri diqqətli olmalıdırlar. Bunlar onların yayımını, ölkə daxilində yayımını qarşısını almaq mümkündürmü texniki baxımdan? Xeyr, o YouTube sosial şəbəkəsinin tərkibində olan o kanalları, o videoları, yəni kanalları ayrı-ayrılıqda tək-tək bağlamaq mümkün deyil bu. Hətta qeyd edeyim ki, YouTube sosial şəbəkəsinin özünə də ölkə daxilində blok olunsa, müxtəlif texniki imkanlar var ki, onlar bu vasitə ilə açıb bunu baxmaq mümkündür. Yəni, bu da YouTube sosial şəbəkəsini birbaşa bağlamaq da çıxış yolu deyil. Burada bir məsələ var, bir əsas məsələ var ki, ictimai səfərbərlik, ictimai qınaq, o videolar şikayət olunmalıdır və bloklanmalıdır, bağlanmalıdır, silinməlidir. Yəni, bu, belə deyək, informasiya baxımından cəmiyyət özü öz təhlükəsizliyini təmin etməlidir. Tamamilə doğru. Cəmiyyət özü bu cür təhlükəli videoların, informasiyalarının özü özlüyündə mübarizə aparmalıdır və buna bu kütlənin, bu xalqın, əsasən də gənclərin işidir. Bəs şəxsi məlumatların və yaxud da sosial şəbəkələrdə yayılan özümüzün yaydığımız məlumatların qorunması üçün hansı işlər görməliyik, nələrə diqqət etməliyik? Biri var, biz burada qeyd elədik şəxsi informasiyaların, hesabların təhlükəsizliyi. Eyni zamanda insanların öz şəxsi informasiyaları olur. Bir var şəxsi hesabları, öz şəxsi informasiyaları. Tutalım, biri kitab yazır və yaxud da biri bir elmi məqalə yazır və yaxud da birinin bir çox dəyərli arxivi var, foto arxivi var, video arxivi var, şəxsi məlumatları var. Bunları müəyyən bulut texnologiyaları adlanan texnologiyalar vardır ki, bu texnologiyalarda həmən informasiyaları, həmən şəxslər saxlaya bilərlər. Eyni zamanda həmən sizin üçün vacib olan informasiyaları da başqa texniki avadanlıqlarda, xarici sərt disklərin yaddaşında saxlamaq lazımdır. Bunların hamısını elektron poçt ünvanında və yaxud da sosial şəbəkə hesablarında arxivləşdirmək heç də tam şəkildə təhlükəsiz deyil. Bir çox hallarda şəxslər hətta şifrələrini də elektron poçt ünvanlarında və yaxud da sosial şəbəkə hesabında saxlayırlar. Və yaxud da deyək ki, bir qohumuna və yaxud da qardaşına bir hesabının şifrəsini verirsə, onu sosial şəbəkənin mesajlaşma yerindən yazır. Bu düzgün deyil. Bu şifrə daha yaxşı olar ki, yazılı şəkildə heç yerdə dayanmamalıdır. O şifrəni ya telefonla zəng eləyib səsli şəkildə demək lazımdır, ya üz-üzə həmən şəxsə demək lazımdır. Əgər o şifrə yazılı şəkildə sizin sosial şəbəkə və yaxud elektron poçt ünvanınızın yazışma bölməsində varsa, artıq o şifrənin üçüncü bir şəxsin əlinə keçməyi qaçılmazdır. Yəni, təhlükəsizliyimizi təmin edə bilmirik. Biraz daha dəqiq desək, bizə verilən təhlükəsizliyimizi təmin eləmək üçün, bizə verilən, maksimum şəkildə təmin eləmək üçün, bizə verilən texniki imkanlardan yararlana bilmirik.
Çünki bu texniki imkanlar çox yüksək təşkil olmuş texniki imkanlardır. Bugün, necə yararlanaq bəs? Bunlar yararlanmaq üçün oxumaq lazımdır, öyrənmək lazımdır. O məsələləri, texniki imkanları tətbiq eləmək lazımdır öz sosial şəbəkə və elektron post ünvanınızın sisteminə. Eyni zamanda burada bir məsələ var ki, son zamanlarda bu çox təhlükəsizlik imkanıdır ki, siz sosial şəbəkə və yaxud da elektron postunuzda qeydiyyatdan keçəndə kənar bir kompüterdə sizin telefon, mobil telefon nömrənizə təsdiq kodu gəlir. Aha. O təsdiqi siz yazdıqdan sonra elektron post ünvanınıza daxil olursunuz. Bugün baxaq görək əhalinin nə qədər bir hissəsi, yəni elektron post istifadə edən bir hissəsi bu texniki imkandan yararlanır. Bu çox möhkəm bir təhlükəsizlik tədbiridir ki, bunu həyata keçirdiyiniz təqdirdə sizin elektron post ünvanınız üçüncü bir şəxs, ikinci bir şəxsin əlinə keçməyə qeyri-mümkündür. Amma bəzən məsəl üçün tutaq ki, mən kimin haqqındasa məlumat toplamaq istəyirəm hər hansı bir şəxs haqqında. Onun telefon nömrəsini və yaxud da ad familiyasını axtarış yerinə yazıram, məsələn Facebook sosial şəbəkəsində. Onun haqqında olan məlumatlar mənim qarşıma çıxır. Bu baxımdan soruşurdum ki, burada necə təmin etmək olar deməli, o məlumatları ötürülməsin. Aydındır. Bu məsələdə vətəndaş özü öz informasiyalarını seçməlidir. Onun üçün məxfi olan informasiyalar, onun üçün, cəmiyyət üçün və yaxud da başqa şəxslər üçün açıq olan informasiyalar. Məsələn, mən özümdən götürsəm, mənim mobil telefon nömrəm mənim üçün məxfi hesab olunmur. Mən onu öz internet saytımda da, blogumda da yazmışam, öz sosial şəbəkə hesabımda da yazmışam. Amma elə bir şəxs ola bilər ki, onun mobil nömrəsi onun üçün məxfi hesab oluna bilər. Ona görə bu onun üçün məxfi olan hesabı açıq şəbəkələrdə yazması heç də yəni təhlükəsiz hesab olunmur. Eyni zamanda əgər bunu siz Facebook sosial şəbəkəsində yazırsınızsa, orada bir imkan verilir. Siz bunu ancaq özünüz görə bilərsiniz, dostlarınız görə bilər və yaxud da hər kəs görə bilər. Əgər bu sizin üçün məxfi bir informasiyadırsa, siz onu yalnız özünüzü görəcəyiniz deməli, bəndini seçməlisiniz ki, onu ancaq siz görəsiniz. İkinci, üçüncü bir şəxs görməsin. Və burada məxfilik qorunur. Əlbəttə məxfilik qorunur. O informasiyanı yalnız siz görəcəksiniz və yaxud da o informasiya axtarış sistemlərində çıxmayacaq o informasiyalar. Çünki sosial şəbəkənin sistemi onu ancaq sizin üçün açıq hesab eləyir, açıq qoyub onu. Siz orada bir informasiyanı ancaq dostlarınız üçün görsəniz, o dostunuz oradan onu götürüb hamı üçün paylaşa bilər. Bəli. Artıq bu. Artıq həm sizin dostlarınız görür, həm dostlarınızın dostları görür, həm onların dostları görür. Görürsün nə qədər geniş bir mənzərə açılır. Onda paylaşacağımız informasiyaları əvvəlcədən dəqiq seçək. Nəyi yaymaq istədiyimizi bilək. Bəli, çeşidləmək lazımdır informasiyalarımızı. Çeşidləmək lazımdır. Eyni zamanda bir çox şəxslər olur ki, onun üçün həyatı olan informasiyalar mövcuddur. Yəni bu informasiya artıq bu insanın həyatı ilə sıx bağlıdır. Onları internet məkanına yerləşdirmək doğru deyil. Hətta qeyd edeyim ki, internetə bağlı olan bir avadanlıqda saxlamaq da doğru deyil. Bu informasiyaları siz internetdən təcrid olunmuş, heç bir yerə çıxışı olmayan avadanlıqlarda saxlamalısınız. Bu daha çox yazılan bir elmi məqalə ola bilər, kitab ola bilər, roman ola bilər. Bəlkə elə bir siz elmi məqalə üzərində işləyirsiniz ki, onun sizə patentliyini almamısınız, müəllif hüquqlarını almamısınız ki, kimsə bu elmi ideyanı sizdən oğurlaya bilər. Ona görə bu informasiyalar daha çox internetə çıxışı olmayan avadanlıqlarda mühafizə olunmalıdır. Aydındır. Təşəkkür edirəm bu vaxtda bizə ətraflı məlumatları verdiyinizə görə. Çox sağ olun, dəvətinizi qəbul edib gəldiyinizə görə. Sosial şəbəkələrin cəmiyyət və şəxsi məlumatlarımızın yayılması üçün nə dərəcədə təhlükəli olduğunu müzakirə etdik. Yəni, yayacağınız məlumatı əvvəlcədən götür-qoy edin ki, bunun üçün sonradan peşmançılıq keçirməyək. Salamat qalın.